Əməkdar artist, görkəmli xanəndə Süleyman Abdullayev 83 yaşında vəfat edib. Bu barədə xanəndənin qızı Aygün Abdullayeva bildirib. Qeyd edək ki, əməkdar artist bir müddətdir ki, xəstəlikdən əziyyət çəkirdi. Xatırladaq ki, Süleyman Cümşüdoğlu Abdullayev Füzuli rayonunun Qoçəhmətli kəndində anadan olub. O, özünə məxsus ifaçılıq üslubu, oxuma tərzi ilə tanınır. Xanəndə oxuduğu muğamlarda klassik şairlərin, Füzulinin, Seyid Əzim Şirvaninin, Vahidin qəzəllərinə müraciət edərək, xüsusilə vətən haqqında şeirlərə üstünlük verib. Öz sənəti ilə böyük bir elin müdrik ağsaqqalı kimi sevilən xanəndə xalq tərəfindən Dədə Süleyman deyə çağırılıb. 2012-ci il sentyabr ayının 14-də Azərbaycan mədəniyyətinin inkişafında xidmətlərinə görə Abdullayev Süleyman Cümşüdoğluna əməkdar artist fəxri adı verilib.